Salam olsun el obamızın gözəl övrətlərinə. Bəli, nə olacaq? 89-cu ildə 31 dekabrda o ki gedirdi sərhədi çökməyə. Mən də sazı götürüb qoydum maşına. Gəldik bu o vaxt Xalq Cəbhəsinin sədri idi Asif Kələntərli. O da mənim maşınıma oturdu, getdi Şah taxtına. Orada yoldaşlardan var, deyir də ki, aşıq, sazı hara aparırsan? Orada belə avtomatlar durub, orada vurustur, filan durub, kim durub? Ay, filan beşməşan, dedim, əgər nə olsa, mən sazıdan bir yerdə elə. Ölərəm də, qalaram da. Bəli, getdik, nə olacaq? Elə ki, o şanlı məhdləri söhdük. Hələ əllərim dadında belə qanamışdı mənim. Gördüm cəmadın əhval ruhiyyəsi çox gözəl. Dedim mənə buna biraz da bir 5 qat artırmaq lazımdır bu əhval ruhiyyəni. Getdim maşından sazı götürdüm, gəldim. O vaxtda hələ təzə saz almışdım. Heç o qədər sala bilmirdim. Hə, orada sərhəddə düşdüm belə saz. İndi millət bir hoya basır, bir sevinir, bir oynayır, bir deyir. Hamı qucaqlayır məni öpür filan. Bəli. Orada dənə yazdığım bir dənə şeiri sizə demək istəyirəm. Köhnəm mənim telli sazım, sinəm üstə alım səni, söküldü sim gözün aydın, araz boyu çalım səni. Arazın meh havasıyla, çotam şərur arasıyla, baş sartil havasıyla araz boyu çalın səni. Kimi dostdur, kimi yağı. Dosta qurban, gözüm yağı. Yağıya sinə dağı, araz boyu çalım səni. Keçdiyi yol idealım, keçdiyi yol idealım, Əbdülfəz bəy xoş amalım, dillən A dərdim mən alım, araz boyu çalım səni. Cəbrailin arzusu çox, sinəsindən çıxdı bir ox. Kötam şərur arası yox, Təbriz yolu salım səni. Bəli, nə olacaq? Arzularımın birini də yerinə yetirdim, sərhədi söhdük. Oradakı o Bir aşıq var, cavanı olan belə sala-sala gedir təkdən sərhəddə, o çəkiblər. Bax, o, bu fəqirdir. Nəysə, bir arzum orada çin oldu. İkinci arzum da Təbrizə qədər saz çalmaqdır. Amma Təbrizə gedəndə, mərəndə qədər o taksi deyirsən də deyirsən, onda oturdum. Qabaqda da içinə adamın pulunu, orada bir dostum var idi, ödədi. Dedi, aşıq oturacaq burada, tək bizim üçün saz salacaq, düz Təbrizə qədər. Dedi, olsun. O, İranlı dilindən deyirəm. Oturduq, getdik. Mərəndə qədər icazə verdi, çaldım, oxudum. Mərəndə qədər dayanmadım.
Mərəmdə saxladı maşını, dedi aşıq papağı başından çıxart. Sazı da gəl, qoyaq o bagajlıq deyirsən, nə deyirsən arxaya. Dedim, niyə? Dedi, nişanı da çıxart. At seydəsi ilə. Dedi, mən heç olmasa qoyum, nişan qalsın burada. Dedi, aşıq, xahiş edirəm, məni iliştirmə. Oradan öyle icazə yoxdur. Çünki oradan da, oradan bizə əvvəl 45 kilometr icazə verirdilər, varəndə qədər. Mərəmdən o tərəfə keçə bilməzdik. Amma dediğim gibi papağı çıxart.